Nəzərə alsaq ki, yeməklərimizin əsas tərkib hissəsini ət təşkil edir, demək olar ki, ət yiyən ölkəyik. Əhali əti diri heyvan kəsilən yerlərdən ona görə alır ki, nə yediyini canlı-canlı öz gözü ilə görsün. Bu da heç də səbəbsiz deyil. Leş Tofiq timsalında əti olan inam ölüb. Lakin belə göz qabağında ət kəsimləri antisanitar vəziyyətə gətirib çıxarır. Heyvanların vahid ət kombinatlarında yox. Bu cür antisanitar şəraitdə kəsilməsi heç də ürək açan mənzərə deyil. Ora yığılan çoxlu milçəklər, yerə axıdılan qan, heyvanların və ətin xoşa gəlməz qoxusu ətrafdakıları da narahat edir. Qida Təhlükəsizliyi Agentliyi hər dəfə qeyri-qanuni heyvan kəsimi fəaliyyəti ilə məşğul olan şəxsləri qanunvericiliyin tələblərinə əməl etməyə və bu sahədə qanunsuz fəaliyyət göstərməməyə çağırır. Lakin çağırmaqla nə fayda? İş sözdə yox, əməldə olmalıdır. Yəqin ki, Qida Təhlükəsizliyi Agentliyi bu cür yerlərin çoxluğundan xəbərdardır. Hər addım başı ət kəsilən məntəqəyə rast gəlmə mümkündür. Ancaq vəziyyəti görüb də görməməzlikdən gəlmək deyəsən, onlara daha çox sərf edir. Bunu biz yox, qanunsuz antisanitar şəraitdə fəaliyyət göstərən ət məntəqələrinin çoxluğu deyir. Sonda isə əhaliyə tövsiyə edirik. Bu cür yerlərdən yox, müasir standartlara cavab verən heyvan kəsimi məntəqələrinin xidmətlərindən istifadə edin ki, təmiz əllə təmiz ət yeyəsiniz.